Beğenme şarayımız var dostlar. Kaşerim o beğenme şarayısını bırak zahmet olmasa. Demeli etibar Aliyev o günlerim baş nazir çoğu Sinasın qabağa verdi, dedi ki, qərarı mən vermişəm, quru yolları bağlamışam, yaxşı eləmişəm, ələmin içindən gəlib. Həmin izləsəndən sonra Etibar Əliyev parlamentdə belə bir məsələ qaldırdı. Deyək ki, ölkədə ən ciddi problemlərdən biri maliyyə intizamsızlığının son qoyulması istiqamətində səylərin atdırılmasıdır. 2023-cü ildə Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidməti dövlət büdcəsindən vəsait alan 126 təşkilatda nəzarət tədbirləri həyata keçirib. Fikir verin nə hə, dostlar. Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidməti dövlət büdcəsindən vəsait alan maliyyələşən 126 təşkilatda nəzarət tədbirə həyata keçirilib. Və onlardan 90 təşkilatda yoxlamalarda Fikirlə, 126-sının 90-ın yoxluğuplar. Ümumilikdə 586,9 milyon manat məbləğində artıq vəsait əsasız ödənişlər 131,9 milyon manat məbləğində gömlük ödənişlərin az hesablandığı və nəticədə bu məbləğdə vəsaitin dövlət büdcəsinə az, öd az ödənildi aşkarlanılıb. Fikirlə, dostlar. Maliyyə idarəsi yoxlama edir. Bu bizim nə yoxdur. Elə edib ki, məsələn, bəzən görsən ki, valideynlər evdə uşaqlar e, bir natarazlıq görəndə fərqli olur valideynlər. O bəzi uşaqlar var ki, onu valideyn çox istəyir, ona həstənə belə başı sığallay və ya belə belə yanına belə vurur, deyək ki, bir də belə şey eləmə. Amma elə uşaqlar var ki, bir də baxsan ki, qulağını elə bir təşkillə vurur ki, uşaq yerinə belə holuqun -hol fırlanar. Hökumətdə də münasibət budur. Hökumət. Hökumət malını, yəni dövlət malını, yəni xalqın malını korrupsiya yolu ilə mənimsəyənləri sadəcə başın çağıllarla məhbərdiq eləməyənə buraxır. Amma biz vətəndaşlarıq və ora biz övladları. Bizim qulağımızın dibinə elə bir şapalaqla vurur ki, biz yerimizdə belə fırlana-fırlana qalırıq. Bax, münasibət budur. 90 təşkilatda 586 milyon deməyə ola çıb 587 milyon da çünki orada 10.9 var. Manat məbləğində artıq ödənişlər var. Bu nədir? Qiymətlərin şişirdilməsi. Alıram telefonu, 500 manatlıq telefonu alıram 5000 manata. Və bunu da aydınlaşdırıram. Və maraqlı məqam nədir? Mən o günlərim o Türkiyə ilə Azərbaycan gömrükləri arasında statistik rəqəmləri müqayisə eləyəndə göstərdim ki, 184 milyon Türkiyə Gömrüyü verir ki, statistik rəqəmçi biz Azərbaycan mallı ixrac eləmişik 184 milyon. Azərbaycan gömrü veriş yox, biz 100, 170 milyon qəbul eləmişik. Deməli ortada 14 milyon pul yoxdur. Məhsul yoxdur. O məhsulun da qazancını sən hesablasan, əvvəla 36% gələndə üstünə 14 milyonun gömrük rüsumundan yayınması gör nə qəd eləyir bir də üstünə bir 30-40% əlavə 20% üstünə qazanc qorbsatanda təxminən bu 20-25 milyona yaxın vəsait eləyir ki bu vəsait möhtəşəkillərdən hansınsa şəxsi cibinə gedib. Və gömrük komitəsi nə də baş prokurorluq bu məsələ ilə bağlı susmaqda davam edir. Açıklama vermir. Və bu günlər də deputat açıq-açıq nə deyir ki 132 milyon manat məbləğində gömrük ödənişlərinin az hesablandığı və nəticədə bu məbləğdə vəsaitin dövlət büdcəsinə az ödənilməsi aşkar edilibdi. 132 milyon 2023-cü il, dostlar, bir il ərzində hələ bu bunların üzə çıxartdıqları da, üzə çıxartdırmadıkları qanunsuz yollarla mənimsənlərlər, giriş-çıxış eləyənlər, azça az hesablanan, çox hesablanan kodlar, modullar da da bunları qoyun bir qırağa Taktik olaraq Maliyyə Nazirinin yoxlamaları nəticəsində aşkarə çıxarılan 132 milyon manat bu pul kimin cibindədir? Şahenbağovmu? Və o da məummalıdır. Gömrükdə aparılan islahatların nəticəsi budurmu? Aşkar edilmiş nöqsanlara hüquqi qiymət verilməsi üçün yoxlamaların nəticələrlə dair tərtib edilmiş aktlar əlavələri ilə birlikdə adiyətə üzrə, yəni prokurorluq və hüquq-mühafizə orqanlarına göndərilib. İndiki vəziyyətimizdə maliyyə intizamının güclənməli olduğu bir vaxtda əksinə maliyyə pozuntularının, daha doğrusu, intizamsızlığının şahid oluruq. Bunun səbəbini izah edilməsini xahiş edirəm. Bunu parlamentdə Deftər Ətibarlıyev qaldırıb məsələnin. Təbii ki, Ətibarlıyevin əlində başqa imkanları yox, resursları yox. Hüquq-mühafizə orqanları bunun təbəssüdində deyil. Prokurorla birbaşa göstəriş verə bilməz. Məsələn, dövlət təhsil xidmətinə birbaşa göstəriş verə bilməz. Eləcə də daxili işlər nazirinə göstəriş verə bilməz. Deputatdı, məsələni qaldırır, faktı qoyur ortaya. Paşayım deyib bu fakta qarşı münasibətinizi bildirəsiniz. Ortada Gömrük Komitəsindən 132 milyon YNT var. Yoxdur. Hanı bu pul? İndi nə baş verir? dostlar. Gömrük komitəsində bu şahim bağırır məsələsə. Əslində ölkənin iqtisadi təhlükəsizliyinin təminatçısıdır bu adam. Bir növ ölkənin belə deyə namusu olan bir quruma rəhbərlik edir. Ölkəmizin hər şeyi gömrükdən asılı, çox şeyi gömrükdən asılıdır. Gömrük siyasəti düzgün qurularsa ölkədə nə qiymətlər çox aşağı olar, nə də fantastik qiymətlər çox yuxarı olar.